Bəli izləyicilər, artıq biz Daşkəsən rayonunun Bayan kəndindəyik. Elə həqiqətən də deyilən kimi var imiş. Həqiqətən də bizim Regional İnformasiya Agentliyinin qaynarxat şöbəsinə olunan zənglər, belə deyək də, mail ünvanımıza gələn şikayətlər həqiqətən də öz doğruluğunu göstərdi. Və hətta belə bir bu insanların, xahiş edirəm, çəkin insanları, siz də çəkin. Çəkin insanları. Bəli, gördüyünüz kimi bu insanların bura yığılmaqda məqsədi nə pul istəməkdir, nə iş istəməkdir. Bu insanların bura yığılmaqda tək məqsəd odur ki, artıq uzun illərdir ki, yəni Bayan kəndinin operatorumuz çəkdi, təbii biz canlı yayımını başladıq, amma operatorumuz çəkdi, təbii bundan bağlı da xüsusi bir reportajımız olacaq. Artıq uzun illərdir ki, Bayan kəndinin yolları çox bərbat aldı. Vətəndaşlardan da təbii müsahibə alacaq. İkinci əsas problem, təbii bu problemə mən hər dəfəsində toxunanda deyirəm ki, bu qlobal bir problemdir. Bir iqlim dəyişikliyi də ola bilər müəyyən bir zərurət yaratsın bulaqlardan suyun qurulmaq. Amma o demək deyil ki, bugünlərim hansısa məmur yerində tapılmır. Bəli, yerində tapılmır. Bu cəmaat şikayətini, dərdini, bir dəqiqə özür istəyirəm, cəmaat şikayətini, dərdini heç kimə deyə bilmir. İndi vətəndaşlardan həmin məmurun adını, soyadını təbii öyrənəcəyik, nə işdən məşğul olduğunu da öyrənəcəyik, sizlərin huzurunuza çatdıracaq. Mən ona görə də bizim efirdə qalmanızı xahiş edirəm və Region TV-də də bu təbii bu çəkiliş gedəcəkdir. İndi vətəndaşları dinləyin, gəlin. Xahiş edirəm, bir-bir danışalım, bir-birimizi eşitləyin, sakit tərzdə sosial məsafəni, qalifan gəlin, sosial məsafəni qoruyalım. Qabala, canan prezidentimizlə bildirdiyi kimi, aqsaqqalardan başlayaq. Buyurun. Biz 30 ildir başlayıb bura gəlmişik. Buna bağlıyıq. Bura gəlmişik. Bu 30 il müddətində bizim nə yolumuz var, nə suyumuz. Su cəhətindən vəbşiyə çox çətinlik çəkir, həddindən artıq. Suyumuzu paylıqlar yuxarıda. Biri deyir, mən filan yerdəşirəm, KPP-də, nə bilim, harada. Bu boyda durbayla çəkib özünə suyu. Bu cəmahat da 400 ailə də burada qırılır. Yolun qırağında zat çəkiblər, adı nədir onun? Eysan bulağı çəkiblər. Eysan bulağı çəkən adamın qapısından bu boyda su gedir. Hansı ki biz ona demişik, sən niyə öz qapından çəkmirsən? Deyil, mən mənlik deyil, orada bir paşa var. Paşa çəkib onu, mənim azıma vurur. Qardaş, bizə su vermirlər. Bir sözlə, bir su cəhətindən çox çəkmir. Bax, bu boyda gördüyün adam nədir? 10 belə adamın hamısı suzdur. 10 belə adamın... Bir dəqiqə, özür istəyirəm, bir dəqiqə, analarım. 10 belə adamın hamısı... Danışasınız, hamınız danışasınız. 10 belə adamın hamısı... Su cəhətindən çətinlik çəkirik. Yolunu da özünüz gördünüz. Yolu gördüm, yol bərbat günlədir, əzizləyəcəni. Həqiqətən bərbat günlədir, siz təsəmizə gətirin də yana. Bərbat günlədir bu yol. Bu 30 ildə bizdə ki, bizim park ortağımız var da özümüz yox, park ortağımız. Bizə vermirlər, suyu salırlar qardaş. Bir də gözü istəyirəm, nə olar? Necə yana verirlər? Da, suyunu salırlar. Zadın örüş torpağı yoxdur, örüş torpağını gətirib örüş torpağına. Örüş torpağına sürünü salır. Zadın soyadınız deyərdə zəhmət olmasa? Balayev Türgən Rüstəmov. Balayev Türgən Rüstəmov. Siz adınız soyadınız deyərdə zəhmət olmasa? Mən vəsadəti qaldıram mənəm. Qabaliyev İbrahim Müsoğlu. Bəli, bəli, bəli. Asakallar şurasının sədri. Bir də gözür istəyirəm. Yəni, bu dayımız uzun ziyalındaydı, bunun şikayəti əsasında, bu İbrahim müəllimdir, İbrahim. Bəli, mənim qızım da burada yaşayır. İbrahim müəllimin, belə deyək, uşağı var. Bəli, bəli, onun şikayəti əsasında biz gəlmişik, bizim qaynaqa çövbəsində zəngin və Gmail adresimizə olan şikayəti əsasında. Təbii, onunla nələrə də müəmmiləniz siz o kişi kənd adından şikayət edəsiniz. Bəli, kəndin adından. Bayan kəndin. Yəni, bunu xatırladıram bizə baxan insanlara və yaxud da baxacaq olan məmurlara. Buyurun, sizə deyin. Mən birinci prezidentimizə, Mehriban xanıma minnətdarlığımı bildirirəm ki, biz qaçqın köşkünlərə lazımı səviyyədə evlərlə təmin edəyib, hər şeydə bizə kömək edəyib. Bu günlərimə Bayan kəndində susuz qalmışıq. El, cəmaat, hamısı həyat sudur. Su həyatdır, həyat da sudur. Susuz həyat yoxdur.
hava, su, hayat demek. Bugünkü günde bayanda ne yol var, ne su var, ne hayat var. Sönüktü burada. Her şey sönük. Prezidentimize malumat için bildiririm ki, yani bayan kendinin aktifleri, yani burada rehberleri öz yerinde değil. Ona göre de bu vaziyette. Siz deyirsiniz, yani burada kendinizin numarası burada değiller, olmuyor. Tahmin. Bel olmuyor. Düz değil. Şahsi biznesi var. Çok düz değiller, çok düz. O söz de düzdü. Düzdü mü zamanat? Yani hele bir argument var. Düzdü, çekin. Seçin. Kendi ciran numayesi, numayendesi yerinde olur. Ha sakalı. Emreminden ne tartan geldi. Yok yok özür istedim. Numayendesin yerinde olur. Düzgün malumat verirsiniz, düzgün malumat. Yok yok bir dakika. Numayendesin yol çekilir. Numayende gelenden... Yok bir dakika özür istedim. Ne siz özünüzü takdim edeyim de kameraya. Yani bayan kent sakinler. Özür Bir dakika özür dilerim. Yok. Ajantan yaratmak hakim. Hadi yol çekilin. Yok. Ajantan yaratmak. Yok. Ben yok. Ben de çekilin gelmeyeceğim. Bir dakika özür dilerim. Ajantan yaratmak. Yürü sen duman nerede bunlar? Fahişeli. Ben de çekilin. Ben de çekilin. Yok fahişeli. Kalk. Ayarınla bahaneye tanışma. Kalkın. Sürü sen duman çekilin. Sürü sen duman çekilin. Sürü sen duman çekilin. Yok hanım. Aç seytanı bir yere harap tutsun. Bunu öyle bir yere tutsun. Oğlan çakir hanım. Hadi kendim ben dayandırım çakir işi. Ben dayandırım. Kendim en uvay. Dinle ya çakir. Ne belediyorsun tanımlar? Tarım olan Melisa İbrahim kızı. Kendin en uvay desin tanımlar. Şahsen ben 30 yıldır bu çatıda yaşıyorum. Tadı gene vurdum elimi hiç tanımlar. Etman benim 30 yıl bu çatıda yaşıyorum. Hiçbir kenar yaratmıyor biz kadınlara. Hayatır hürmetimiz suyun üstünde götürürdü. Hayti eliyorum, prezidentimize çatırım. Mehriban Hanım'a çatırım bu üstümüzü. Hamsı birbirine isteyen insanlar da onlar. Yok, bir dakika, özür istedim. Bir dakika, özür istedim. Ben bir dakika çatırım. Cemaat birbirinin suyun üstünde götürürüm. Bir dakika. Aç hanıma, bir dakika. Birbirinden şunlar. Hanım, ben sıkıntı edeyim. Ben sıkıntı edeyim. Fahiş edeyim. Ay anam, ay basın bir dakika da. Bu çay bu boyutta burada yapıyorlar. Çay mı sıra numayendesi hanım? Çay sıra numayendesi de yok. Karaca'dan talep edelim. Bir dakika gözün üstüyle. Bir dakika. Onlarla bir yerini topsun. Ay şimdi koydun ama bu evin eski bu evine. Aziz kalın. Bir dakika gözün üstüyle. Ben size evvelceden bir dakika da Allah'a hamdolsun bir dakika çıkıp gideceğim. Ben her şeyi görmemişim. Dinleyin lan beni. Ben size fahiş edelim. Ha kardeş. Ay kardeş. Ha kardeş. Ben size fahiş edelim. Olmadı. Ben bilirim. Hasan Ali'nin ayağı. Bir dakika da üzülürüm. Ama insan yaptı. Bu kelenden. Haşinden yani bak bu yol çekersiniz gösteresiniz. Ki yani hansı yoldan bu cemaat sözüyle yol çekim sapıyan. Bu nümayende yol demiyorlar buna bak bu kır yola ne demiyorlar.
Yol onu ki asfaltlara təmiz olma. Kəlinin içində asfalt olma. Bax, yol ona deyilir, qardaş. 12 gündə burdan betonlar yol düzəlmək yol sayılmır. Aynen, aynen. Mənim özür istəyirəm. Çox-çox. Bir dəqiqə özür istəyirəm. Bir dəqiqə yaxınlar. Bir dəqiqə, bir dəqiqə mən özür istəyirəm. Bizi dəvət eləmişsiniz ki, bir dəqiqə. Ay, bacım. Vətəndaşlar, xahiş edirəm. Maskadasınız, təbii, sağ olun, çox sağ olun. Amma xahiş edirəm, sosial məsafəni qoruyanın xahiş edirəm. Maska ilə gəlmişsiniz. Amma sosial məsafəni qoruyaq. Bu bir. İkinci, sizdən xahiş edirəm, rizə edirəm, sakitçilik yaradaq. Bu günləri, yenə deyirəm, prezident aparatından da nümayəndələr indi gələcək. Bir dəqiqə özür istəyirəm. Yəni, sakit, bax belə, sakitçilik yaradaq. Getdim Allah. Şey, yəni, belə deyək, iki qrupa bölünməsin. Allah haqqı. Bir dəqiqə özür istəyirəm, mən sual verəcəm. İki qrupa bölünməyək. Dərdiniz nədirsə, dediniz, siz də ictimai fəal olaraq, jurnalist olaraq, hal-hazırda sizin səsinizi canlı yayında sizsiniz. Sizi eşidirlər. Siz canlı yayındasınız. Sizə bu dəqiqə 1 milyon nədir adam baxır? Sizə bu dəqiqə başda 1 milyon adam baxır. Xahiş edirəm. Region TV olaraq. Sakit danışaq tərzlə. Günahkar kimdir? Bizim işimiz deyil. Biz çəkirik, yayınlayırıq. Günahkarın tapılmasıdır, araşdırılmasının aparmasıdır. Onun üçün dövlətin öz strukturları var. Dövlətin dərkəsiz xidməti var, dövlətin polis idarəsi var. Biz sadəcə sizi eşitmişik, ərdələrinizə vicana qalmamaqdan ötəri gəlmişik. Burada ola bilər ki, mən demirəm, mən üzr istəyirəm. Kiminsə kənd üzrənin nümayəndəsinin qohumu olsun, bələdiyyədən qohumu olsun, xahiş edirəm. Həmin insanlar biraz səbirli olsun. Mən bax bir dəqiqədə özür istəyirəm. Söhbət ondan getmir. Bir dəqiqə, bura yığılan bu boyutda cəmaat hər kim olur olsun. Hər kim olur olsun. Bura yığılan bu boyutda cəmaat haqqını tələb edir. Haqq nə istəyirsiniz ki? Yol istəyirsiniz, su istəyirsiniz. Bəli, ona görə də xahiş edirəm. Səbirlə. Ajata gəl. Mən gənə deyirəm, canlı yanında sizi izləyirlər. Canlı yanında da Facebook'da izləyirlər. Dünyanın hər yerindən də baxırlar. Bura erməni də baxır, bura türkü də baxır. Sakit tərzdə mən sizi dinləyəcəm. Mən birinci vətəndaş olaraq, ictimai fəal olaraq, heç jurnalist deyil. Birinci, bax, mən sual vermək istəyirəm. İcra nümayəndəsinin mavininə, icra nümayəndəsi də burada. Danışacaq, sakit. Bizə gələn məlumata görə icra nümayəndəsi yerində tapılmır. Sakinlə yox, xahiş edirəm. Tapılmır. Elədi ya yox. Yəni, yerində olmur. Olsa da, nə bilim, müəyyən vaxtlardır. Olsa da bu prinsipdir. Kənd izlə nümayəndələrinin bir prinsipdir. Bir dəqiqə özür istəyirəmlər. Deməli, bax, səs yaratlar. İkinci, bu yola infrastruktura baxan buranın bələdiyyəsi var. Ümumiyyətcə, mən sual vermək istəyirəm. Kənd izlə nümayəndəsinin adı nədir? Adı, soyadı nədir, axsaqlar? Yaxın gözəm. Gəl, anam, yaxın gözəm. Adı nədir? Firudun Həsən. Ya bir dəqiqə özür istəyirəm. Siz burada işləyirsiniz. Nə işləyirsiniz? Mami. Yaxın gələn zəhmət olmasa. Aha. Bir dəqiqə özür istəyirəm. Bəli, sakitçiliklə alın. Bəli, sakitçiliklə də getməxir. Acaba sakitçiliklə alın. Bir dəqiqə alat olmaz. Can nümayəndəsi malını qatılan rəzisi nəyə alın. Vətəndaşlar siz görürsünüz. Necə? Bir dəqiqə. Anam. Can nümayəndəsi malını qatılan rəzisi nəyə alın. Bəli. Ümumiyyətcə, bax, bu boyutda vətəndaşların bura yığılmaqda məqsədi gənə deyirəm. Bir daha təkrar edirəm. Pul döyür, yaxşı yaşayış deyir, digər məsələlər deyir. Təbii, sol, yol üzrə istəyirəm, bir də sudur. Hani icra nümayəndəsi əzir? İcra nümayəndəsi bir dəqiqə Bakıdadır, uşağı əməliyyət olur, onkoloji. Bizə gələn məlumat o cürdür. Bizə gələn məlumat o cürdür ki, üzr istəyirəm. Yazılan şikayət ərizəsində üzr istəyirəm. Dediniz, bizə gələn şahət ərzəsində, mənim sözümü indi təsdiq eləyərlər, yazılan ərzədə, xahiş edirəm dünyanın. Deyirlər ki, kənd izlə nümayəndəsi yerində tapılmır. Şəxsi təsərrüfatı vardı o adamın. Fermerdi. İş bir dəqiqə özür istəyirəm. Mən vətəndaşın argumentini sizə bildirim, siz cavab verin. Öz adımdan filosof deyirəm. Vətəndaş bizə yazıbdır ərzəsi ilə şahət edib, onu deyirəm sizə. Vətəndaş da bölümdə durur. Deyirəm ki, deyirlər, onun özünün şəxsi biznesi var. Biznesi bir dəqiqə özür istəyirəm. Bir dəqiqə. Argumenti nədir? Fermer təsərrüfatı nədir? Bilmirəm. Yəni bu adam ancaq vaxtını olayır. Buralarda tapılmır.
gec-gec gəlir bura. Bu nə dərəcədə doğrudur bir mavin olaraq? Adam həmçinin olur, dövüm iş gün işte yoktur. Bir de gözü, cəmat, mavin deyir ki o adam hər gün işte olur, düz deyir. Bir yıl izra numarası işleyir daha gelə. 20 gözdür dükkanı geçtik, bir ildə bir ildə. Burada bir il işleyir daha. Ümumiyyətlə bu bir ildə bu kənd cəmaatına neynə misiniz? Kənd izra numarası olaraq, bələdiyə olaraq. Neynə misiniz? Kətlərə artıq iş yerləri yol çəkdik. Yox, yəni ən azından yoluna, suyuna, suya yola... Yol bir dəvə təmir olunur, yəni də qum tökülür. Bəs, bir nə gözür istəyirəm, suyuna neynə misiniz? Su məsələsi çox çəkdik. Bir nə gözür istəyirəm, vətəndaş, bir dəqiqə, niyə görə su məsələsi? Mənə görə bir patiyyələr çəkə bilərik. Orada su məsələsi çox çətindir. Bir dəqiqə özür istəyirəm. Restorativ qaydalara əsasən bulaqların təmizlənməsidir, digər məsələlərdir. Bunu həyata keçmişsiniz. Həyata keçmişsinizsə bu vaxtda vətəndaşın deyil. Siz mənə cavab verin, xanıma yox. Yox, siz mənə cavab verin, zəhmət olmasın. Bir dəqiqə. Hasan'da benim hatta olur de. Ağlar babanı. Suya bakan babanı. Bəs bir de gözünü istedim. Restoratif kaydaya esasen. Kulakları temizlemişse. O masin temizler. Bir de gözünü istedim. Neçe bulak. Bir de gözünü istedim. Neçe bulak. Neçe bulak. Hocam bir de. Beş bulak var. Bir de gözünü. Başka sen de. Bayan kendi beş bulak var. Beş bulak var. O vaxtdan ermənin çəkisindən çəkilən su axsın 5 bulaq. 5 bulaq var. Neçəsin bu dəqiqə hal-hazırda sözsəl olun sizdən. Neçə bulaqdan hal-hazırda su gəlir? Su hamısına normal bölünür. Kimə nə qədər gəlir? Oradan gəlan su bölünür bulaqlar. Bir dəqiqə görürsən. Asıl bax dialoq qarşılığında bir dəqiqə özür istəyirəm. Bir dəqiqə. Gəl ona bura bəlkə. Bax mavin deyir ki, indi biz çox bir dəqiqə özür istəyirəm. Çox şad olardık ki, kənd icra nümayəndəsi burada olsun. Yoldadır, çatar. Çatar da inşallah çatar. Yani bu vətəndaş iddiasıdır mı? Yoxsa həqiqətən belədir, buna özü daydınlıq gətirər. Gələr inşallah. Bir dəqiqə özür istəyirəm. Mavin deyir ki, adınız nə olur istəyirəm? Nürəddin. Nürəddin bəy deyir ki, 5 bulaq var. Hamısından da su gəlir. Xeyr. Bir dəqiqə özür istəyirəm. Yox, baxa bilərəm. Bir dəqiqə özür istəyirəm. Bir dəqiqə özür istəyirəm. Bir dəqiqə. Bir dəqiqə. Su gəlir, hə ya yox. Əzim, paşı. Damcı damcı. Sonra sonra. Bir gün axşama bir dəqiqə su gəlir. Bir dəqiqə özür istəyirəm. Adamdan da bir manat pul yox. Bir dəqiqə. Sən demək olmaz. Gəlmək demək olmaz. Səhərə qədər soba atamsın buradan. Su gəlir. Bu 5 bulaqdan keçəsin. Su gəlir. Onda kəndi cəhəmə deyil, 5 manatdan yürür.
5 Mart'tan yaşamayalım. Kardeş deyirler yol təmir olunub. Xayiş edirəm təmir olan yolu icra nümayəndəsi göstərsin. Göstərsin hansı yol təmir olunub. Yox, Əliyevdir, yəni icra hakimi nümayəndəsi. Kardeş təmir nədir? Yol təmiri nədir? Yol təmiri yəni onun kimi ona çatıb gətirib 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 İcra nümayəndəsi Əliyev. İcra nümayəndəsindən şikayət bir dəqiqə. Siz də belə məni çaşdırırsınız. Üzrünüzü bir dəqiqə üzrünüzü. Bəs bu icra nümayəndəsi ümumiyyətlə baxırmı ki yola, izaya, suya? Bir ildir gəlib, gəldiniz bu yolu, nə şərək yaradıb, su yaradıbsınızsa bizim xoşumuza gəlir kanala çıxmaq qadırlar. Ben ona görə deyirəm, dinləyək bir deyirəm. Bir belə, xoşumuza gəlir, hamımız xətir olan hörmətimizi xətir olan suyun üstündə bir-birimizi görürüz. Gidin qalsın, çəkəmiz, mən şəhsən başsız qadınam, iki qız getimim var əlimdə. Bir dəfə nə icra nümayəndəsinə bələdiyəmiz, hələ bələdiyə bizə xoş gəldin eləyir. Kimdir bələdiyəm? Bələdiyə etibar mənim. Xoş gəldin eləyir, bilmirəm, alın etibar. Bəli, xoş gəldin eləyir cəmata, bu kəndə su çəkilməyir, çəkilməyəcəkdir də. Bələdiyəm. Bəli, bu söz deyilir. İddia deyil bu. Bəli, iddiadır, bu söz iddiadır. Kimlər məni çəkir, verir, kimlər mənə şikayət edir ki, o qadınlar da çıxsın bu söz yolun suyu kəsilmişdi o günü. Cəmaat pulundan yığırdı bu suya. Bax, ax, şu an istəyirsin, çıxaq görsədə, görsədə gelim orada. Cəmaatın puluyla. Evlə pul qoya. Evlə bir karvada görə pul qoymaram. Nəyə görə? Suyum haqqımı tələb edirəm, deyəm mən? Nəyə görə sadıçı qalmış, qazı xələminə çıxmalıyım suların üstə? Mən deyirəm, su çəkdim bura. Qoyun evimə su gəlsin, gündə 3 saat da olsa. Prezidentimizə müraciət edir, çoçiklə su qoysun, xalqımız onu istəyir sizdən. Gündə 3 saat da olsa, qatımıza su gəlsin, dolana. Mən üzr istəyirəm, bir dəqiqə. Bir dəqiqə. Bu ümumiyyətlə problem içməli su problemi. Bəs bu maldarlığın sulanması? Yox, o da yox. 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 Şivanın bir otan elə çəki görünətər gəlir, damcı da yox. Başarlar, bu insan suyu, içməli su gəlir ki, maldarlığın necə gələ bilər? Maldarlığın necə olsun? Özümüz artizan olaraq. Əgər hər kimisə gücü çatmırsa, ya devlətin, ya bələdiyən, ya nazirin, onda biz özümüz-özümüzə heç olmasa yığılarmı, pul qoyarmı, artizan vurdurarmı. Nədir, hamımız belə çatışmadır. Onun üçün də belə üzr istəyirəm. Onun üçün də kəndi zirə nümayəndəsi müəyyən bir... Sizi birləşdirir. Ay, yox. Aldır birlik yox da, ay qardaş. Aldır birlik yox. Şuanlıq. Allah şuanlıq. Seçin üzrə nümayəndəsin yeri durmadığı üçün. Yox, ağzın birlik yox da, ay qardaş. Yox, yox. Hələ olsun. Gəlir, bir də icra nümayəndəsi olur. Demir ki, bu camaq nəyinə dolar? Baş icra nümayəndəsi olmağa heç suya yetişdik. Yoxdur da suyu. Bizim aynədən problemimiz sudu, yoldu. Allah razı olsun. Yani bunun problemimiz. En problem bu kentte. Sudu bir de yok. Yardıma yazdılar kentler. Bizim için yardıma yazdılar. Kardeşim onkoloji hastası. Babama biri. 22 yaşında onkolojiden öldü. Bağdat'ta. Ne diyorsun? Şık iş yerinde var. Yok, şık kentte ne iş yeri olur? Gel geliyorum ben bu yoldaşım onkoloji hastası. Bana kuldan, bana kömelikten. Ağzımı da erdireyim. Ve gene doğrusu. Ağzımızdan damın altı. Kim pul yığır? 5 manattan pul yığırlar. Bir dakika. Pul yığırlar 5 manattan. Ümumiyyətlə sizin istimai bildiğiniz bir dakika. Sen kesin maşını kesin. Bir dakika, Fürüdün müəllim. Kəndin icra nümayəndəsi istimai bir bildik yaradır. İstimai təşkilat yaradır. Gəl buna zəmət.
İctimai birlik, alayım ben tablonu. Ana biraz. İctimai birlik yaradı, İctimai təşkilat yaradı. O təşkilat, təşkilatlanmayla müəyyən büdcə yaradılır, ora pul yığılır. Nəsə bu işi, bu orqanizasiyanı, bu bir ildə bu kənd üzrə nümayəndəsi eləyibdir mi? Yok, İmkanlılara baxma, pul olana. Pulsuzdan da qırılır ağzından. Elə deyir. Yəni yoxdur, heç elə. Elədir. Bəs yaxşı, bu vətəndaşlar indi deyək büdcə formalaşdırır. Elə ki, sağ olsunlar da yenə də özləri çəkmək üçün yol gəlir. Gəlir, ay xanım, hər şey. Bunlar yəni büdcə formalaşdıracaq. Elə deyir. O büdcə formalaşdıranda kənd üzrə nümayəndəsi. Nə qədər bu kəndin ağsaqqalı 10 dənə ola bilər, 100 dənə ola bilər, ziyalısı 20 dənə ola bilər. Amma üzrə nümayəndəsi bir dənə. O bunu formalaşdırmalıdır, büdcəni təşkil eləməlidir. Deməli bu deyilən başlar, həqiqətən özünü əks etdirir ki, bu üzrə nümayəndəsi burada tapılmır. Düğünlərin çəkilişi eşidirdi, bu boyutda xalq bura çökür. Onu yaxşı tərəfi, pis tərəfini bizə göstərə bilərsiniz kənd üzrə nümayəndəsi. Yaxşı tərəfi nədir? Vətəndaşların bir çoxu ola bilər də danışdı. Siz nəyləmişsiniz? Bax, yaxşı tərəfini deyin bizə. Burada su çəkmək üçün yer yoxdur. Necə? Niyə səbəb? Bax, təkiləsi su yox. Niyə qat çəkildi? Düğünləri, belə deyək də, qazın çəkilməsi üçün cənab başçı tapşırıq verdi, layihəni qoydu, bir dəqiqə özür istəyirəm də, layihə tender oldu, layihə oldu və bura qaz çəkildi. Deməli, burada cənab başçı iş görür. Yəni, cənab başçı layihəsi var. Siz cənab başçıya bir suyun problemi olmağınla bağlı müraciət edin. Min nəfər. Sizi demirəm. Sizi demirəm. O adamlar, ay dede, o icra nümayəndəsindən heç kimin şey yoxdur. Narazılığı yoxdur. Biz prezidentimizə Mehman xanımın müraciətimiz budur ki, qadınlar sakinlər adından çantırıb ki, bizə su versin. Su, ayrı şey yoxdur. Ayrı şey yoxdur. Su yox, su yox. Bizim tələbimiz suyun yoldur. Ayrı heç nə yoxdur. Prezidentimiz baxsın ki, Daşkəsən rayonu bayan kəndində də yaşayan vətəndaşlar var. Azərbaycanlıyıq. Bizə yardım eləsin, su yardım eləsin. Xarj edin bizimlə. Başa düşdüm. Əzab, əziyyət çəkirik kişinin arvatdı. Biz heç kimlə yox suyumuzu, haqqımızı tərəb edin. Su bir də yox. Su yox. Su yox. Bari bizim qarşımız yox. Xarşımız budur. Son yekun söz budur. Allah razı olsun. Mən elə başa düşürəm ki, hər bir vətəndaşımızın qayğısınla ilgilənəcək. Bəli. Bunu bura nə etsən belə? Bəli. Mən ümid eləyirəm ki, həqiqətən mən ümid eləyirəm. Canından bir dəqiqə gözləyirəm. Bu proses, bu problem əvvəla cənab başçının nəzarətində olar. Başçı nəzarət eləyər. İkincisi də ki, lazım olsa lap yuxarı stansiyalar buna nəzarət edir. Mən maskumlu cırıldım. Mən sizin hər birinizə maskumlu maskumlu. Yox, yox, o birisi maskumlu. 3 numaralı maskumlu. Yox, nəyəsə, heç də olmaz. Heç də olmaz, davam edə, axırında çıxardarsan, heç də olmaz. Heç də siz bir dəqiqə özür istəyəm. Davam edə, canlı yayındasan sən, maskumlu darsan. Sizdən bir xarşı var. Nə bilirlər, nə qara bilirlər, nə göy bilirlər. Belə çək.
İş görürsen sen işini de sorar. Şimdi karşım oldu. Onda icazə verin. İcazə verin. İcazə verin. Çekin, çekin. Kulağını çarşın. Yolunuzu çarşın görünler cümle. Asas sudur, yoldu bu kendinki odur. Ayrı bir problemi yok da kadar. Bu kendinki sudur, yoldu. Başka bir yerden gelip bizim vatandaşlarla zibirden bahsediyor. Başka ülkeden gelmiş diyorlar. Bizim garajından gelmiş. Aynen. Sen bana şahsı verirsen. Geri çıkıyor.